Assalamu alaikum. Mənim ismim Sultanov Muniz. Namradov Nadirbek. Niyaz Medx Cəlalbek. Ibrahimov Babam Murad. Kuranbayev Əsədbek. TikTok arkalı görmedim. Daha tam tavsiye etken bana Azad Fuzak içim oldu. Kursaşımı da okuverdi. Şununla eşitip, təsiratlarını şuna kızıqıp mənim gelmedim. Instagram, İctimai Tarmağında görüp kalmam. YouTube tarmağı da aldığımdan güzel yürüyordum. Kuşandan körüp geldim. Buğatiriya kursunda bizler şu... Adinyesi örgendik. Sağlık dizimlerinde örgendik. May sağlık. Bunda Adinyesi platforması en esası vəcib oldu. Kat, kol, sel, pel, hazır keş. Olanı, mamulaları, karakterleri, hepsi yaxşı dərəcədə. Hər bir adam belə individual tərzdə dərs ötüb, yaxşı dərs ötdülər. Mamuləsi zor, okuçular belə. Şuxuda xalasa, izin devam etdirib, işlə gitmişdik de, ümit dəmişik. Font etsəm, olamam, yalnızım da. Şu tədbirkarlıq belə şuxulanıb, şu xalqımızı, yurtumuzu, qısa xoş. Mənəm şu Fahreddin Damınla deyib, oluşa xərək istəmən.